Rüstemova Azərbaycan Tibb Universitetində ali təhsilə yiyələndikdən sonra elə həmin universitetdə öncə internatura üzrə təhsili davam etdirmiş, daha sonra isə epidemiologiya kafedrasında dissertant olmuşdu. Bilik və bacarıqlarını təkmilləşdirmə məqsədi ilə bir sıra xarici ölkələrdə beynəlxalq kurs və seminarlarda iştirak etmişdi. Həmçinin bir çox mükafatların da sahibidir. Maya xanım Azərbaycanın ensiklopediya kitabına da düşmüşdü. Azərbaycan və Türkiyə Fitoterapevtlər Cəmiyyətinin üzvü olan gastroenteroloq-parazitoloq Maya Rüstəmova hal-hazırda fəaliyyətini Vimay klinikasında davam etdirir. Səbkilərim var idi. Çox sağ olsun Maya xanım yanına gələrək ən gözəl effektli nəticəni aldım. Maya xanım kimi həkimləri var olsun, Allah razı olsun. Çox şadım Maya xanımla tanış olduğumu görə. Ülviyə Əhmədova ali təhsilə yiyələndikdən sonra bir neçə ixtisas artırma kurslarında iştirak etmişdi. Türkiyə Bahçeşehir Universitetində müxtəlif kurslarda iştirak etməklə yanaşı, konferans və tədbirlərin də iştirakçısı olub. Bir neçə dəfə gördüyü işlər əsasında müxtəlif təltif və mükafatlara layiq görülüb. Azərbaycan Fitoterapevtlər Cəmiyyətinin üzvü olan həkim fitoterapevt Ülviyə Əhmədova hal-hazırda fəaliyyətini Vimay klinikasında davam etdirir. Hər vaxtınız xeyir olsun. Əziz və dəyərli MTV Azərbaycanın daimi izləyiciləri saatlarınız 15:00 göstərsə, bu o deməkdir ki, mən Gülnar Səhliyarlının təqdimatında Gülnarla Günorta proqramı bu gün də öz növbəsində canlı yayımlanır və canlı yayımıza qoşulmaq üçün əlaqə nömrələrimiz, qonaqlarımızın, mütəxəssislərimizin əlaqə nömrələri mütəmadi aşağıda yayımlanacaq və mən istəyərdim ki, elə çox gözəl bir kompozisiya ilə Şuşanın dağları musiqisi ilə proqramımıza keçid aldıq və sözsüz ki, mən də istəyərdim ki, bu gün də son olaraq xəbərləri mən sizlərə çatdırım ki, noyabr ayının 16-sında dövlət sərhəddində Ermənistanın təxribatları nəticəsində baş verən döyüşlər zamanı Azərbaycan ordusunun aşağıda qeyd olunan hərbi qulluqçuları şəhid olublar və mütləq qeyd eləmək lazımdır ki, leytenant Niftəliyev Ümid Orucoğlu, Gizir Cabbarov Orxan Hətəmoğlu müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu kimi fəaliyyət göstərən Kiçik Çavuş Əliyev Natiq Yusif oğlu, Əsgər Ağayev Elçin Mərifət oğlu, Əsgər Əlizadə Elmin Samir oğlu, Əsgər Əliyev Elçin Ramil oğlu və eyni zamanda Əsgər Xəlilov Murad oğlu. 7 şəhidimiz var. Azərbaycan və sözsüz ki, qalib bir xalqın, qalib vətəndaşları olmaq üçün də düşünürəm ki, yəni həqiqətən də ermənilər heç vaxt dəyişməyəcəklər, amma istənilən halda biz ruhdan düşməyəcəyik. Həmin o dəmir yumruq prinsipimizə sadiq qalaraq hər zamanda Ali Baş Komandanın dəmir yumruğu ətrafında sıx və möhkəm birləşəcəyik və biz hər zaman olduğu kimi bu gün də qalib olacağımıza, qalib yonsuz da, amma hər zaman qalib olacağımıza hər zaman da inanırıq və ümidlərimiz də hər zaman yüksək, motivasiyamız da möhkəmdir dəyərli izləyəcəyimiz. Odur ki, mən istəyərdim ki, elə proqramımızın formatı ilə hər biriniz tanışsınız. Tanış olmayanlar üçün məlumat verim ki, biz mütəmadi şəkildə həftəçi 5 gün günorta saat 3-4 aralığında xalqımızın keşiyində, yəni sağlamlığınızın keşiyində qalmaq üçün sizə bir-birindən peşəkar mütəxəssisləri dəvət edib. Sizləri sözsüz ki, həmin o mütəxəssislərimiz hesabına həm özümüz maariflənmiş oluruq, həm də sizləri maarifləndirmiş oluruq dəyərli izləyəcəyimiz və günlərdir anonslardan gördüyünüz üzərə, təqdimat çarxlarını izləmiş olduğunuz üzərə istəyərdim sizləri çox intizarda saxlamadan qonaqlarımızı sizlərə təqdim edeyim. Odur ki, tibb üzrə fəlsəfə doktoru, gastroenteroloq, parazitoloq Maya xanım Rüstəmova, xoş gəlmisiniz, hər vaxtınız xeyir olsun. Və bizim dəyərli doktorumuz, həkim fitoterapevt Ülviyə xanım Əhmədova, xoş gəlmisiniz. Bugün biz həzm sistemi xəstəlikləri, fəsadları və müalicə üsullarına söhbət açacağıq və gəlim əyləşim yanınızda. Təkrar xoş gəlmisiniz, hər zaman siz gələsiniz. Mütləq onu qeyd edelim ki, bugündən etibarən hər həftənin 3-cü günləri proqramımızı məsələ peşəkarlarla sizlərlə açacağıq və bugün biz bir çox mövzulara toxunacağıq Maya xanım. İlk öncə ilə gəlin danışaq günümüzün aktual məsələsi olan ağızda acılıq və yaxud da hər hansı bir pis qoxunun gəlməsi, günümüzün çox aktual problemi olan qəbizlik problemi. Buyurun, söz sizdə. Bəli, biz hər zaman həzm sistemi xəstəliklərindən danışdıqda elə söylədiyiniz kimi ağızda acılığın olması, qəbizliyin olması da nəzərdə tuturuq. Həzm sistemi xəstəlikləri dedikdə əsasən biz mədə bağırsaq xəstəliklərini çox zaman vurğuluyuruq. Burada qaraciyər, öd kisəsi, mədəaltı vəzdə aiddir. Həzm sistemi dedikdə söylədiyiniz kimi qəbizlik bildiyimiz kimi uşaqdan böyüyə bir çox insanlarda ola bilər. Yəni yaş məhdudiyyəti yoxdur və olduğu halda belə orqanizmə bir çox
təsirini göstərə bilir. Bir çox fəsadlarını göstərə bilir. Təzyiqə təsirini göstərə bilir. Və yaxud sinir sisteminə təsirini göstərir. Qəbizlik dedikdə xroniki və kəskin qəbizlik formaları var. Hədsiz uzun müddətli qəbizlik halları orqanizmdə baş olarsa, bu xroniki hala keçir, keçid alır. Biz hər zaman deyirik ki, mədə bağırsaq bizim ikinci beynimizdir. İstər dərinin gözəl olmasında, istər orqanizmin ruh yüksəkliyi sağlam olmasında belə mədə bağırsağın çox böyük rolu var. Burada da hər bir insan mədə bağırsağının sağlam olması üçün mütləq şəkildə düzgün qidalanmalı, düzgün şəkildə həyat tərzini normal yerinə yetirməli və aktiv olmağı, bəli, sağlam mədə bağırsaq olduqda orqanizm hər zaman, yəni ki, müqaviməti daha gözəl olur. Deyirlər ki, qəbizlik haqqında danışmışkən, deyirlər, daha doğrusu Nəsrəddin Tusinin səhvəsə bir kəlamıdır, qeyd edir ki, dərimiz bağırsağımızın güzgüsüdür. Bəli. Belə bir kəlam var və həqiqətən o əbəs yerə deyil. İstəyərdim bu haqda da siz fikirlərinizi bildirsiniz. Hansı ki, qəbizlikdən əziyyət çəkənlər, hansı ki, qurd invaziyalarını qoyaq hələ ki bir kənara, qəbizlikdən danışıq. Günümüzdə bəlkə də statistikanı açıqlayası olsaq, həqiqətən də çox insanlar, yəni insanlar sanki vaxtında üzərində düşmürlər, səpkilər yaranır dərilərində, üzərində. Orqanizmdə toksinlər yaranır və yaxud da ki, görürsünüz ki, oturaq həyat sürən insanlarda belə qəbizlik uzun müddətli olduqda hemoroid xəstəliyinin, babasil xəstəliyinin yaranmasına gətirib çıxardı. Sonda bu qanaxmalarla nəticələnə bilir. Daha cərrahi əməliyyatlara axırda onlar əməliyyatlara yəni məruz qalırlar. Bunun üçün də hər bir insan diqqətli olmalı. Bol suyun içilməsi, qidalara düzgün riayət olunması və qidalar tərzində belə yumuşaq qidalardan istifadə olunması, bol-bol gəzinti yapmaları daha önəm daşıyır. Bunun müalicəsi necə olur, Maya xanım? Qəbizlik müalicəsi dedikdə belə, biz onu xəstəlik kimi nəzərdə tutmuruq. Sadəcə olaraq bu, hansısa orqanizm olan problem kimi nəzərdə tutulur və ona uyğun biz pasientlərimizə bəzi yəni xroniki ağır qəbizlik formaları var ki, burada biz uşa müalicələrimizi həyata keçiririk. Hətta bizim müalicələrimizdə istər qəbizlikdə, ishal söylədiyiniz kimi ağızda olan acılıqda və yaxud da ki, həzm sisteminin problemlərinin olmasında, istər dəri xəstəliklərində belə ödün yolması prosesi həyata keçirilir. Ödün yolması qəbizlik hallarında da çox gözəl. Çünki öd kisəsi həzm prosesinin əsasını təşkil edən orqandır. Ödün də yolması dedikdə, ödə olan qatı möhtəviyyatın xaric olmasıdır. Ödün yolmasını biz müalicələrimizdə həyata keçiririk. Çox gözəl bir prosedurdur. Orqanizm toksinlərdən təmizlənir, öd axarları təmizlənir, burada mədə bağırsaq təmizlənir və bu zaman istər dəridə səpkilər, sızanaqlar, müxtəlif ləkələrin olmasında belə ödün yolması çox əlverişlidir. Hətta biz ödün yolması dedikdə ilk öncə burada ultrasəs müayinəsi vasitəsindən ödün fəaliyyətinə baxırıq, qaraciyər ödün funksiyasını burada təyin etdikdə belə bu zaman biz ödün yolmasında, yəni istər insan deyir ki, bir stəkan su içdikdə belə köp oluram, həzmim normal deyil və yaxud ishal fonunun olması, qəbizlik olması, bəzən görürsə ağızda acılıq olması, ağzımda yapışqan kimi, klei kimi yuxudan duranda bir hallar yaranır deyə belə şikayətlənirlər. Belə hallarda da çox gözəl ödün yolması nəticə verir. Neçə seansa nəticə verir? Seansı, deməli, bilirsiniz, hansısa bir xəstəliyi bir gün ərzində arada qaldırmaq mümkün olan bir şey deyil. İllərin xəstəliyi özdə. Bəli, ödün yolması üçün bir gün ərzində öd yolma prosedurunu həyata keçiririk. 3-4 saat ərzində klinikada biz burada, biz bilirsiniz ki, biz dəfələrlə sizin verilişlərdə oluruq, sizləri daha çox sevirik. Onu da qeyd edeyim. Və biz hər zaman bunu söylüyoruz ki, ödün yolması prosesi üçün biz ilk öncə hər zaman bu haqda danışırıq. Öddə daş olarsa biz bunu yumarıq. İnanırsa, canlı yayıma qoşulmaq istəyən zəngimiz var. Deyir ki, xanım, elə mən o sualı verəcəm. Ehtiyac yoxdur zəngi qoşmağa. Deməli, soruşur ki, ödümdə daş var. Yulsa, həmin o daş təmizlənərmi? Yox, öd daşı olduqda, elə onu vurguladım. Tam üzərinə gəldik. Daha öncə öd daşı olan zaman biz ödü yumarıq. Biz burada ona görə uzi aparat, ultrasəs vasitəsindən baxırıq. Problemə uyğun olaraq. Hətta qurd xəstəliyində belə ödün yolması çox
gözəl nəticə verir. Öd axarları təmizlənir, orqanizm toksinlərdən təmizlənir, burada mədə bağırsaq təmizlənir. İstər ishal halında, istər qəbizlik hallarında ödün yolduqda orqanizm formalaşır, normal həyat tərzinə tənzimlənir və burada daha gözəl effekt əldə edirik. Qəbizlikdə nəyəcə çəkən insanlar bilirik ki, adətən kök insanlar olur. Adətən, bu belə olur, düzdürmü Maya xanım? Adətən kök insanlar, yəni artıq çəkili insanlar olur. Qəbizlikdə nəyəcə çəkənlər, mən belə düşünürəm ağzından. Çünki siz daha gözəl bilərsiniz o nüansları. Və istəyərdim ki, biz keçən dəfə danışmışdıq Ülviyə xanım sizdən. Hətta mənim sosial şəbəkəmə belə şəxsən yazdılar ki, siz də o çaylar vasitəsini arıqlayırsınız. Ülviyə xanım Azərbaycanda ilk və yeganə mütəxəssisdir ki, həmin o otlarla, çaylarla artıq çəkilərə son deyirik. İstəyərdim həmin o nüanslara təkrar biz toxunaq, çünki yeni qoşulan izləyicilərimiz var və düşünürəm sizə də suallar çox gəlir. Bəli. Fitoterapiyanın artıq çəkidəki rolu. Bəli, fitoterapiyanın artıq çəkidəki rolu çox önəmlidir. Çünki biz burada, mən şəxsən deyərdim ki, mən burada təbii sularla, təbii bitkilərlə artıq çəkidən azad edirəm. Yəni burada heç bir preparat olmadan, heç bir yəni belə dərman, kimyəvi preparatlar olmadan sırf bitkilərdən hazırlanmış dəmləmələrdir ki, yəni bu artıq çəkidən azad edir. Azından digər orqana ziyanı olmur fitoterapiyanın. Təbii ki, təbii ki. Dərman preparatları bilirik ki, bir orqana xeyirsi birinə ziyanı. Bizim bütün müalicələrimiz təbii. Bizim bütün müalicələr üzərindən biz təbii müalicələr aparırıq, o daha gözəldir. Yəni fitoterapiya mən bildiyim qədərlə yeganə elmdir, yeganə sahədir ki, heç bir əks təsiri olmur. Bəli, bəli. Çünki dediyimiz kimi, burada ancaq otlarla, orqanik məhsullarla. Bəli, burada sırf bitkilərdir ki, sırf bitkilərdən hazırlanmış, belə deyədim, dəmləmə vasitələrdir ki, bunları biz pasiyentə təqdim edirik. Təbii ki, pasiyentin mütləq şəkildə müayinə olunmalıdır. Hər bir pasiyentin, hər bir kəsin orqanizmi müxtəlifdir. Eyni preparat, eyni vasitə, hər bir kəsə standart olaraq müalicə kimi təyin olunmur. Və burada deyərdim ki, yəni hər bir kəsin orqanizmi uyğun və orada analizləri təyin olunur və o analizlərin cavablarına uyğun biz çəkinir, yəni artıq çəkidən azad edə bilirik. Adətən insanlar, Maya xanım, düşünürlər ki, yay mövsümündə biz qurd xəstəliyinə əziyyət çəkən bizim uşaqlarımızı, özümüzdə qurd xəstəliyi varsa müalicə eləməyək. Siz də yəqin ki, buna rastlaşdınız, amma bu düzgün bir şey deyil. Sözü ki, çox insan əksəriyyəti bu mövsümdə, baxın, payız-qış mövsümündə qurd xəstəliyini müalicə edirlər ki, artıq tamamilə yaxa qutaraq. Qurd xəstəliyinin əgər bir ailədə, bir insanda qurd xəstəliyi varsa, bütünmü ailə müalicə olunmalıdır? Baxın, çox gözəl sual verirsiniz. Deməli, yəni yay dövrü dedikdə belə, orqanizmdə hansısa bir problem varsa, onu qışa saxlamaq mümkün olan şey deyil. Amma siz də rastlaşırsınız. Çünki biz təbii müalicələr aparırıq. Kimyəvi dərman preparatlarının biz istər qəbizlik hallarında, istər həzm sistemi xəstəliklərinə təsirin olduğunu hamımız bilirik. Bilirik ki, qurd dərmanlarının instruksiyasında belə yazılır ki, hədsiz çox qurd dərmandan istifadə etmək olmaz, qaraciyərə zərərlidir. Onun yaya qışa dəxli yoxdur. Elə qışda da hədsiz çox istifadə olunsa yenə zərərini göstərə bilir. Yay mövsümündə olmağının, çünki bizim müalicələrimiz təbiidir, yayda daha gözəl müalicələri aparmaq mütləqdir. Çünki uşaqlar bu zaman tətildə olurlar, məktəbə getmirlər. Belə halda daha rahat müalicələri qəbul etmələri önəmli olur. Yəni, xəstəliyin yaya qışa dəxli yoxdur. Əgər problem varsa orqanizmdə, vaxtında, zamanında bu problemi aradan qaldırmaq lazımdır. Bildiyimiz kimi, çox zaman biz hər zaman vurguluyuruq ki, yalnız qurd xəstəliyi uşaqlarda biz təsadüf edə bilərik. Elə deyil. Çünki böyük şəxslərdə də qurd xəstəliyi ola bilər. Yəni, qurd xəstəliyi istər hansısa bir qəbizlik hallarının yaşa dəxli yoxdur. Uşaqlarda belə qəbizlik halları yaranma ehtimalında ola bilir. Mədə bağırsaq da bilirsiniz ki, müxtəlif qastrit, eroziyalar, mədə xoraları, müxtəlif xəstəliklər olur ki, bunun da yaşa aidiyyatı olmur. Ümumilikdə də qurd xəstəliyi ailədə bir nəfərdə varsa, qurdun növündən asılı olaraq. Digər ailə üzvlərində ola bilər. Elə qurd növü var ki, ailədə bir nəfərdə ola bilər, digər ailə üzvlərində olmaya da bilər. Bunun üçün insanlar biraz təşvişə düşməsin. Çünki biz hər zaman qurd xəstəliyinə danışdıqda çox qabartmaq da istəmirik. Ancaq hər bir insanı marifləndiririk, biz verilişlərə gəlirik ki, hər bir insan məlumatlı olsun ki, və istər orqanizmdə, istər uşaqlarında, istər ailələrində, bax, qurd xəstəliyi olan zaman bildiyiniz kimi baş ağrısı, baş gicəllənməsi, ürək bulanma, qusma halları törədə bilir, dəridə səpkilər, sızanaqlar yaradır, saçın tökülməsinə səbəb ola bilir, allergik reaksiyalar
bunların törənməsinə səbəb olur. Hətta bronxial asma, bronxit, yuxarı tənəfüs yollarının allergiyasına belə təsirini göstərir. Orqanizmdə bir də görürsünüz ki, bəzi insanlar biz çox rast gəlirik. Bildiyiniz kimi bizim sahəmiz, fitoterapiya sahəsi çox genişdir. Biz qurt xəstəliyinin törətdiyi fəsadlarla bir yanaşı gedən xəstəliklərin də aradan qalxmasına yəni, nəticələrimizi görürsünüz. Görürük. Çünki əgər orqanizmdə istər mədə-bağırsaq xəstəliyi olsun, qurt varsa, burada mədə-bağırsaq üçün nə qədər dərmanlar qəbul etsələr belə, bu qurt buradan varsa öz işini görür. Ona görə ilk öncə buradan qurtlar orqanizmdən xaric olmalıdır. İnsan orqanizmdə artıq canlıdır. Baxın, artıq canlıdır və orqanizmdə hər cür fəsadını törədə bilir. Bildiyiniz kimi qurt xəstəliyinin, biz hər zaman bunları vurguluyuruq, insan orqanizmində törət mədiyi bir xəstəlik yox. Bütün orqanlara, təsirini göstərir. Hətta verilişlərin birində bizə bir nəfər pasiyent sizə zəng olunan kimi zəng etdi. Dedi ki, mənim uşağımın gözündə belə qurdun olmasını deyir, biz təsadüf etdik və orada. Düzdür, bu təsadüfi hallarda olan bir şeydir. Ancaq bütün orqanlarda, yəni qurtların yaranma ehtimalı ola bilər. Hətta qurt xəstəliyi zamanı sonsuzluğa təsir göstərmə halları da yaranır. Yəni, həqiqətən də 7-dən 77-yə hər kəsdə qurt problemi ola bilər. Epilepsiya xəstəliyinə qədər qurt xəstəliyinin aparma ehtimalı var. Bunun üçün də biz çox, yenə deyirəm, hədsiz çox bunu qabarıq formada pasientlərə demək istəmirik. Ancaq onu deyirik ki, hər bir insan istər uşaqlarında, istər özlərində diqqətli olmalıdırlar. 18 yaşına qədər uşaqlar ildə bir dəfə mütləq şəkildə yoxlanmalıdır. Söylədiyiniz kimi üzr istəyirəm, yay fəslində qurt xəstəliyi daha çox yaranır. Uşaqlar torpaqla oynayırlar, topla oynayırlar. Uşaqlar yolmamış göyərti, meyvə, tərəvəz, qidalar vəsitəsindən orqanizmə yoluxma ehtimalı olduğuna görə də bunun üçün valideynlər diqqətli olsunlar. Baxın, siz qeyd elədiniz, çox aydın şəkildə qeyd elədiniz və xalqa yaxın danışdınız. Daha çox izləyicilər də onu xoşlayırlar ki, elə siz belə deyək, hər hansı bir tribuna qarşısında mükəmməl şəkildə çıxış edə bilirsiniz. Amma dediyimiz kimi, izləyicilər üçün elə onların dilində, bizim dilimizdə izah edirsiniz. Çünki tibbi təhsil olmayan insanlar da izləyirlər. Nəyə soruşmaq istəyirəm sizdən? Hansı ki, qurt invaziyası, qurt xəstəlikləri olan zaman daxilimiz təmizləndi. Sizin müalicənizlə. Bəs bizdə saç tökülməsi, həmin o dərimizdəki səpkilər fitoterapiya ilə mi müalicə olunmalıdır paralel şəkildə, yoxsa öz-özündən müalicə olunub gedəcəkmi? Biz, bax, bu da çox gözəl sualdır həqiqətən. Çünki çox aktual məsələdir. Bizim müalicələrimizdə biz yanaşıq edən xəstəliklərin problemini də aradan götürürük. Təbii vasitələrinə, təbii. Biz Ülviyyə doktorla birlikdə çalışırıq, bilirsiniz. Bir klinikada birlikdə işlərimizi aparırıq və bizim sahəmiz çox genişdir. Orada bizim əhatəlidir, bəli. Və istər özü keçən bir xəstəlik deyilən bir şey yoxdur. Öz-özünə keçməz. Öz-özünə keçməz, təbii ki. Ümumiyyətlə, bütün xəstəliklər həkim məsləhəti ilə, həkim müalicəsi ilə müalicə olunmalıdır. Həkimin təyini etdiyi müalicə ilə müalicə olunmalıdır. Hətta deyirlər ki, adi elementar başımız ağrıyanda belə baş ağrısını kəsmək üçün hansısa ağrı kəsicini belə öz başımıza içməməliyik biz. Çünki həkim təyinat olmalıdır. Həkim orada illərini... Orqanizm müxtəlifdir. Hər bir orqanizmin özünə uyğun öz funksiyaları var. Və buna uyğun da hər hansı bir dərmin, adi bitkini belə tək içmək, biz dəfələrlə bunu efirdə deyirik. Keçən dəfə də mən şəxsin sizin verilişinizdə olanda şəxsən özüm qeyd elədim ki, adi bir bitkini belə tək içmək düzgün hal deyil. Yəni, bitkiləri həkim məsləhəti olmadan bir çox insanlar var ki, təbiidir deyib, mən ramaşka bitkisi, yəni buradan çoban yastığı bitkisi vardır ki, mən onu öz 10 gündən artıqdır ki, mən bunu istifadə edirəm. Çox yanlış bir fikirdir. Yəni, bununla bağlı Maya xanım daha geniş məlumat verə bilər. İstər-istəməz bir çox bitkiləri fərqi yoxdur. Ya həkim olsun, ya öz başına olsun. Çox daha artıq istifadə etmək düzgün deyil. Çoxu zərər. Deyir, birinci saflığı varsa da suda artıq içindən dərd verir o da, amma bu artıq sudur. Digər həmin o dərman preparatları və yaxud da hansısa bir təbii bitkilər belə olsa, yenə də onun qədərində, dozunda. Mən qeyd eləmək istəyirəm, deməli, izləyicimizin sualını sizə səsləndirəcəm və yaxud da izləyicimizin sualını qoşaraq xəttə, amma əlaqə nömrəmizi qeyd eləmək istəyirəm. Düzdə aşağıda mütəmadi şəkildə qeyd olunur, amma mən də böyük məmnuniyyətlə qeyd eləyim. Maya xanım Rüstəmova və eyni zamanda Ülviyyə xanım Əhmədovanın əlaqə nömrələri şəhər telefonları vasitəsilə 012-449-63-34 və mobil telefonları vasitəsilə 055-824-84-24, 070-898-03-40 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Əlaqə nömrələrimiz də aşağıda qeyd olunur. Bütün sosial şəbəkəmiz, koordinatlarımız rahatlıqla müraciət edə bilərsiniz. İzləyicimiz soruşur ki, xanımdır, qoşa bilirikmi? Hə?
Hə, eyb yox. Deməli, mən həmin o sualı səsləndirəm sizə. Xanımdır və saç tökülməsindən şikayət eləyir. Deyir, məndə qurd problemi ola bilərmi? Elə o sualın ardı olaraq, qurd invaziyasının bizim orqanizmimizdə olmasından hansı halda şübhələnə bilərik? Yəni, simptomları necə olur? Bəli, qadın olsun, kişi olsun, uşaq olsun. Ağız suyu ifrazı və yaxud diş qıcanmaları olduğu yatan halda zamanı. Və yaxud görürsünüz ki, qurd xəstəliyi olanda söylədiyimiz kimi iştahının pozulması, bədən çəkisinin azalması, ağız qoxusunun olması, halsızlıq, huşsuzluğa belə səbəb ola bilir. Zehni və fiziki zəifliyə, uşaqların yaddaşına təsirini göstərə bilir. Və əsasən tökülməsi deyilikdə, baxın. Burada səbəb nədir? Biz saç tökülməsindən danışırıq, bunu daha geniş Ülviyyə doktor danışa bilər. Saç tökülməsinin səbəblərini qurd xəstəliyi ilə bağlı biz deyirik, bəli, qurd xəstəliyi törədə bilir. Ancaq burada saç tökülməsində qurd xəstəliyi orqanizmdə olmaya da bilər. O demək deyil ki, mütləq hansı bir xanımın ya bəyin saçı tökülürsə mütləq bu insanda qurd var demirik. Burada biz deyirik, bunu müayinəni düzgün aparın, varsa bu problem aradan götürün və saçın tökülməsi səbəbində mədə-bağırsaqda patoloji pozulmalar zamanı da, anemiyalar qan azlığı zamanı, istər müxtəlif belə hormonal dəyişikliklərdə belə saç tökülməsinə gətirib çıxarda bildikdə belə qurd xəstəliyinin özü mədə-bağırsaqda təsirini göstərir, qan azlığına təsirini göstərə bilir. İstər orqanizmdə sinir sisteminə əsəbiliyə təsirini göstərə bilir. Bir müxtəlif dəyişikliklər yaranma ehtimalında sonra gətirib saç tökülmələrinə özünü bir üzə verə bilir. Bunun üçün də saçın tökülməsindən Ülviyyə xanım, yəqin daha gözəl saçları olan Ülviyyə xanım, danışın görə saçımız tökülürsə nə edə bilər? Ümumiyyətlə saç tökülməsində saç tökülməsi daha çox olur. Təbii ki, fəsildən də əlaqəli ola bilər saç tökülməsi. Saç tökülməsinin səbəbləri çoxdur. Burada çox səbəblər göstərmək olar. Amma istənilən halda bir səbəbi olur onun. Təbii ki, burada mədə-bağırsaq sisteminin pozuntusu olduğu zaman saç tökülməsi yarana bilər. Sinir sistemi əsəblikdir, gərginlikdir, stressdir, hər hansı bir qorxu keçirdiyimiz zaman saç bizi bir pasiyentimiz yaxınlaşmışdı. Güclü bir qorxu atası rəhmətə gedən zaman çox güclü bir qorxu keçirmişdi. Onunla əlaqədə xanımda keçəlləşmə yaranmışdı. Lokal, bağlı, yerlik lokal tökülmə yoxsa bəli, ümumi tökülmə? Ümumi bütün ofşi tökülmə xanımda keçəlləşmə yaranmışdı. Bəli, stresslə əlaqəli. Burada düzgün qidalanmamaq. Bəzi xanımlarımız var ki, mən artıq çəkidən azad olum deyə öz başına bir çox dietalar tətbiq olunur və burada həzm sisteminin pozuntusu yarandığı zaman saç tökülməsi də yarana bilər. Ən çox da dieta saxlayan xanımlar, yəqin ki, burada bəzi eşidirlər, xanımlar, bəli, məni eşidirlər, hətta rastlaşmış olarlar, total tökülməklə rastlaşırlar. Ocaq var, yəni saçın bir hissəsində yumru formada bir tökülmə olur ki, sürətli tökülmə biz deyirik buna. Alopesiyalar iki cür olur, talogen alopesiyalar və anagen alopesiyalar. Talogen nədir? Sağlam şəkildə tökülmə, yəni bir dən-dən tökülmə, belə deyək də, formasında. Anagen alopesiyalar isə sürətli şəkildə keçəlləşmə formasında, yəni bu tökülmələrindən qarşılaşa bilərlər. Əsasən qan azlığı olduğu zaman təbii ki, saç tökülməsi yarana bilər, bəli, anemiya ilə əsasən əlaqəli ola bilər. Burada qurd xəstəliklərinə də yanaşıq saç tökülmələri ola bilər. Yəni çox səbəblər var. Biz səbəbləri araşdırsa təbii ki, verilməsi lazımdır. Amma istənilən halda bunun müalicəsi var. Təbii ki, istənilən halda mütləq şəkildə müayinə olunmalıdır. Çünki deyirlər bizdə genetikdir. Mən yəqin genetik formasından ümumiyyətlə mən razılaşmıram. Mən bunu bütün verilişlərdə deyirəm. Çünki bəzən bəylərimiz düşünür ki, mənim atamda, babamda, yəni bu formada varsa, məndə də keçəlləşmə ola bilər. Yəni bu forma heç də düzgün bir fikir deyil. Əgər vaxtında qarşısı alınarsa, vaxtında tökülmənin qarşısı alınarsa, o genetik formaya çevrilməyə bilər. Əla. Deməli, bir izləyicimiz bəyli deyəsən, düzdürmü? Qoşuruq bu xəttə? Yox, qoşmuruq bu dəfədə. Mən sizə səsləndirəcəm. Ödündə qatlaşma var. Ödündə qatlaşma var və nə olmuşdu, deyirdi? Aha, ödündə qatlaşma var və ağzında, yəni yatdığı zaman, yuxuda olduğu zaman ağzında acı tam olur, ağzında su gəlir. Yəni, bunlar nəyə əlaqəli ola bilər? Bəli, burada qurd xəstəliyində də ağız suyu ifrazı varsa, ödün qatlaşması, qalınlaşması, ödündə olan çöküntü var. Əlbəttə, onu deyirəm, biz ultrasəs müayinəsində, biz bu, yəni ki, müayinə edirik, analiz edirik. O problem varsa, burada ödün yulması daha gözəl nəticə verir. Öd kisəsinin yulması dedikdə bilirik ki, qaraciyər mütənasib olaraq öd hasil olunma ehtimalında olur və bu da öd kisəsinə yığılır. Öd kisəsinin öd yollarını müvafiq peristaltika hesabına 12 barmaq bağırsaq
boşalması ilə başa gəlir və burada kasterin ödün sintezi və evakasiyası stimullaşır, ödün yılması həyata keçdikdə və bu 12 barmaq bağırsağa axınını verir və burada bağırsaqlar da təmizlənir. Hətta lembiliozlu xəstəlikdə belə biz bunu daha gözəl nəticəni əldə edirik. Bildiyiniz kimi lembiliyalar orqanizmdə geniş yayılmış formadadır insanlar arasında və biraz da geç müalicəyə tabi olma ehtimalında olan halda biz bu ödün yulmasını həyata keçirdikdə daha gözəl effekt əldə edirik. İstər ödə qatılaşma olsun, qalınlaşma olsun, çöküntü olsun. Bu tərzdə də biz ödü yuduqda ağızda acılıq və burada biz ödü yuduğumuz halda belə bir gün ərzində öd yulunması prosesini həyata keçirdikdə sonra bir ay ərzində burada müalicələri həyata keçirir. Bildiyiniz ki, bizim müalicələrimiz təbii üsullarla həyata keçirir. Güzel, təbii üsullarla apardığımız müalicələr heç bir orqanizmə zərər ziyan vermir. Zondsuz, ağrısız bir üsuldur bizim ödün yulma prosesi. Zondsuz bir üsuldur və təbii bitkilərlə həyata keçirilir. Çox gözəl effekt əldə edirik və bilirsiniz ki, təbiətin hər bir bitkisinin tərkibində çox faydalı maddələr var və bunun üçün də təbii dərman bitkiləri belə düzgün seçilməlidir. Biz burada dərman bitkilərindən hər zaman danışırıq, vurguluyuruq. Bəzi insanlar bizə müraciət edirlər telefon vasitəsindən, hətta bizə müalicələri istəyirlər. Telefonda düşünün, necə müalicə etmək olar? Əgər bir adama analizini toplamışıqsa? Pasiyent, bax, onu söyləmək istəyirdim analizini. Pasiyent bizə müraciət etdiyi zaman biz burada diagnoz edirik. Analizə yönləndiririk. Burada niyə göndəririk? Çünki orqanizmi tanımaq üçün. Axı, tapmaca deyil bu. Saç tökülməsində belə hətta yazanlar və ya müraciət edənlər ki, mənim saçım tökülür, nə maskası məsləhət verə bilərsiniz. Bəlkə sənin daxilində problem var. Hətta buradan qeyd etmək istəyirdim ki, bitki yağları var ki, bəzi tərkibli yağlar var ki, maskada istifadə olunan, onlar saç tökülməsini daha da artırır. Çünki tükün, belə deyək, loru dildə desək, tükün dibini yumuşaldır, tökülməni daha da sürətlənir. Yəni, bir çox xanımlar onlardan hər dəfə, hər saç yumada istifadə edirlər. Daha da keskinləşdirirlər. Bizə müraciət edirlər ki, doktor, siz bizə efir vasitəsilə bəzi dərman bitkilərinin hansınla biz istifadə edək deyə bizə də belə ünvanlayırlar. Ümumilikdə hər biz burada diagnoz apardığımız zaman orqanizmi tanıyırıq, baxırıq, hansı şəkildə diagnoz qoyulduqda bu orqanizmə hansı dərman bitkiləri uyğundur deyə onları təyin edib veririk. Və hər dərman bitkisi, hər orqanizm üçün eyni ola bilməz. Və yaxud da pasiyentə biz buradan efir vasitəsində deyək, bu bitkilərdən istifadə edin. Pasiyentin birinin dərisində yara ola bilər, birində səpki ola bilər, birinin təzik ola bilər, birinin şəkər xəstəliyi ola bilər. Bir bitki hər bir insan, bütün insanlar üçün faydalıdır demək də deyil. Çox haqlısınız, Maya xanım. Bu boyda dünyada, yəni 6 milyarddan çox insanların yaşadığı dünyada necə ki bizim barmaq izimiz individualdır, o cümlədən bizim orqanizmimiz individualdır. Məsələn, mənə tətbiq olunan müalicə, Ülviyyə xanımla məndə məsələn eyni bir problemimiz varsa, fərqli-fərqli olacaqsınız. Adi əkiz bacıya, iki əkiz bacıya bir dərmanla istifadə olunanda bir bacıya düşür, bir bacıya düşmür. Yəni, orqanizmdən çox şey asılıdır. Hətta biz qurt xəstəliyi dedikdə belə, bilirsiniz ki, qurt xəstəliklərinin növləri var. İnsan orqanizmində bir çox qurtlar ola bilir və qurtlar növünə uyğun müalicə həyata keçirilməlidir. Biz rast gəlirik, uşağımızda şübhələndik. Hansısa bir ağız su ifrazı, diş qıcaması, yəqin bu uşaqda qurt var deyə düşünür, valideyn qurt dərmanı verir. Heç uşağın orqanizmində qurt xəstəliyi yoxdur. Diş qıcaması sinir sistemindən də bağlı ola bilər. Ağız su ifrazı, həzm sisteminlə də bağlı ola bilər. Onun üçün müayinə düzgün həyata keçirilməli. Çox haqlısınız, Maya xanım. Ümumiyyətlə, məlumatlı olmaq üçün də biz sizin qızılın dəyəli zamanınızdan inşallah ki, həftənin hər üçüncü günü uğurlayacaq və həm özümüz marifləndirəcəyik, həm də izləyəcəyimizi marifləndirəcəyik. Dəyəli Maya xanım, çox təşəkkür edirik. Ülviyyə xanım, çox təşəkkür edirik. Dəvətimizi qəbul edib gəldiniz və dəyərli izləyəcəyimiz bugünkü qonaqlarımız tibb üzrə fəlsəfə doktoru, gastroenterolog, parazitolog Maya xanım Rüstəmov və eyni zamanda həkim, fitoterapevt Ülviyyə xanım Əhmədova ilə birlikdə həm qurt xəstəliklərindən, həm həzm sistemi məsələlərindən, həm saç tökülmədən, hər bir şeydən demək olar ki, danışdıq. Söz ki, gələn həftə qaldığımız yerdən davam edəcəyik, amma hal-hazırda efirə qoşulmaq istəyir də qoşula bilməyən izləyəcəyimiz sizdən üzr istəyirik və sizin üçün çox gözəl bir
avantaj sərgilirik ki, əlaqə nömrəmiz aşağıda yayımlanır. Mən də şifa olaraq təkrar səsləndirim. Şəhər telefonları vasitəsilə 012 449 63 34 055 824 84 24 və 070 898 03 40 nömrəsində rahatlıqla əlaqə saxlayıb özünüzü, övladlarınızı əmin əllərə əmanət eləyə bilərsiniz. Kiçik bir fasilədən sonra qaldığımız yerdən davam edəcək proqramımızın ikinci hissəsinə. Qüsursuz Nit Korreksiya Mərkəzinin rəhbəri, defektolog logoped Esmira Qafarova hər bir uşaq üçün fərdi müalicə proqramı tərtib edir. Defektolog, logoped, psixolog, kəkələmə mütəxəssisi, duyu bütünləmə mütəxəssisi, refleksolog, osteopat, bədən tərbiyəsi və fizioterapevt kimi güclü mütəxəssislərin yer aldığı Qüsursuz Nit Korreksiya Mərkəzində psixi nitq inkişafının ləngiməsi, autizm, Down sindromu, uşaq serebral iflici, psixomotor inkişaf geriliyi. Müalicəvi bədən tərbiyəsi, ergoterapiya, uzay terapiya, klinik refleksoloji terapiya, nitq inkişafı üçün logopedik masaj, relaks kəkələmə proqramı, yeniyetmələrlə psixoloji iş, ailə psixoterapiyası, yetkin insanlarda fərdi psixoloji konsultasiya, ünsiyyət problemləri, agresivlik, şiddətə meyillik, eləcə də disleksiya, hiperaktivlik, diqqət əksikliyi və davranış pozuntuları tam müalicə olunur. Övladlarınızı peşəkarlara həvalə edin ki, danışmayan və yerimeyən qalmasın. Ünvan Bakı şəhəri, Azadlıq prospekti 97A, 3-cü mərtəbə, Sumqayıt şəhəri, 2-ci mikrorayon, bina 40/45, əlaqə üçün 050-485-7525, 055-485-7525. SPR Sosial Psixoloji Rehabilitasiya Mərkəzi Əsrin bəlası hesab olunan narkomaniyadan və digər zərərli vərdişlərdən əziyyət çəkən insanlar fizioloji və dərman preparatları vasitəsilə müalicə aldıqdan sonra əksər hallarda müsbət nəticə görmürlər. Mütəxəssislər bunun səbəbini insanların müalicədən sonra əvvəlki mühitə geri dönmələri ilə və psixoloji rehabilitasiya keçməmələri ilə əlaqələndirirlər. İstənilən növ asılılıqdan qurtulmaq üçün psixoloji dəstək ən vacib amillərdən hesab edilir. Artıq 3 aydır ki bu mərkəzdə yaşayıram. Mərkəzdə yaşamaq üçün hər bir şərait yaradılmışdır. Qidalanmağımız, yatmağımız, eyni zamanda gündəlik aktiv fəaliyyət üçün hər bir şərait var. Bu bəladan qurtulmaq üçün gün ərzində bizə psixoloq və psixoterapevtlər tərəfindən dərslər keçirilir və yetəri qədər psixoloji dəstək görürük. Gün ərzində 3 dəfə qidalanma daxil olmaqla televizora baxırıq, idmanla məşğul oluruq. Normal gündəlik aktiv həyat tərzi sürürük. Rehabilitasiyanın daha effektiv olması üçün 6 ay bir müddət məsləhət görülür. Mərkəzdə heç bir dərman preparatlarından istifadə olunmur. Yalnız psixoloji dəstək görürük. Narkotik vasitələrdən istifadə etdiyim müddətdə cəmiyyətdə və ümumiyyətlə ətrafımda baş verən hadisələrdən demək olar ki, normal anlamırdım nə baş verdiyin. Lakin bu mərkəzə üz tutandan sonra və ilk demək olar ki, bir aydan sonra artıq həyata daha başqa cürə baxmağa başladım və ətrafımda baş verən bütün hərəkətləri, hadisələri, insanları daha normal anlamağa başladım və bugün mərkəzin mənim üzərimdə olan psixoloji dəstəyin nəticəsində özümü daha yaxşı, daha gümrah hiss edirəm. Mərkəzdə yaşadığım müddətdə mobil telefondan mütəxəssislərin nəzarəti altında istifadə edirəm. Daha öncə oturub durduğum insanlarla mühitdən tamamilə uzaqlaşmışam. Bu bəladan əziyyət çəkən hər bir kəsə məsləhətim odur ki, fizioloji müalicədən sonra mütləq şəkildə psixoloji müalicə keçməlidir. Fizioloji müalicə müddəti qısa olsa da, psixoloji müalicə müddəti uzun çəkir və vurguladığım kimi mərkəzdə yaradılan şərait bu uzun müddəti heç bir halda hiss elətdirmir. SPR Sosial Psixoloji Rehabilitasiya Mərkəzinin rəhbərliyinə və eyni zamanda bütün heyətə təşəkkürümü bildirirəm ki, bu mərkəzdə yüksək səviyyəli şərait yaradıblar və mənə və bu problemdən əziyyət çəkən hər bir kəsə yüksək qayğı ilə yanaşırlar.
Sosial-psixoloji rehabilitasiya mərkəzi mütəxəssis heyəti yüksək səviyyəli şəraiti və göstərdiyi fərdi qayğı ilə öz işini təsdiqləmişdi. Mərkəzə müraciət edən şəxslər 6 aylıq rehabilitasiya kursu çərçivəsində burada özlərini evdəki kimi rahat hiss edir, gündəlik qidalanma, hərəkət qrafiki, tədris planı, meditasiya üsulları və digər sosial-psixoloji dəstək növləri görürlər. Professional psixoloq, psixoterapevt, narkoloq və digər mütəxəssislər tərəfindən 12 addım proqramı çərçivəsində kurslar, dərslər və təlimlər təşkil olunur. Qeyd olunan müddət ərzində psixoloji dəstək planına uyğun olaraq kurs keçmiş şəxslərin zərərli asılılıqlardan qurtulmağına 99% zəmanət verilir. 18 yaşdan yuxarı hər kəsin müraciət edə biləcəyi mərkəz 7-24 fəaliyyət göstərir. Sosial-psixoloji rehabilitasiya mərkəzi. Qayğı ilə xoşbəxt həyata davam. Kiçik bir fasilədən dərhal sonra qaldığımız yerdən davam edirik, dəyərli izləyəcəniz. Bugün proqramımızın ikinci hissəsini əsrin bəlası olan narkotik maddə bəlasına həsr eləmişik ki, bu bəladan necə xilas ola bilərik və fizioloji asılıqdan sonra necə psixoloji cəhətdən biz özümüzü toparlaya bilərik, biz deyəndə yəni həmin o belə deyə, narkotik vasitələrdən əziyyət çəkən izləyicilər və yaxud da insanlar necə bu bəladan qurtula bilərlər, bu haqda danışacağıq. Və mən istəyərdim ki, elə proqramımızın bu yerində sözsüz ki, proqramımızın sponsoru olan, yəni Günlərlə Günorta verilişinin sponsoru olan Qüsursuz Nitkarek mərkəzi haqqında sizlərə məlumat verim ki, Amerikada təkmilləşdirilən və istifadə olunan shaping texnikası kəkələmə, ümumi danışıq pozuntuları zamanı tətbiq edilir. Bu texnika kiçik yaşlı uşaqlarda psixoloji sarsıntıdan yaranan danışıq pozuntuları istisna olmaqla pərtəklik, artikulyasiya və eyni zamanda taxılaliya kimi danışıq pozuntularının korreksiyasında tam effektiv nəticə göstərir və shaping texnikası şəxslərdə olan qüsurlu danışıq vərdişlərini fərqli bir sistemlə yeni danışıq belə deyək, qüsurlarla, yeni danışıq vərdişlərinin həyata keçirilməsi səbəb olur və yalnız qüsursuz nitq mərkəzində tətbiq edilən bu texnika yaş həddi olmadan 50 günlük proqram çərçivəsində kəkələmə və digər növ danışıq pozuntuları zamanı istifadə olunur. Bu texnika və digər müvafiq aparatlar sözsüz ki, qüsursuz nitqin bütün filiallarında, yəni həm Bakı, həm Sumqayıt filialında fəaliyyət göstərir ki, sizə rahatlıqla istər nitqinizdə, istər də psixoloji problemlərinin zamanı uşaqlarda, böyüklərdə müraciət edə bilərsiniz qüsursuz nitq korreksiya mərkəzinə və özünüzü, ailənizi tam əmanət edə bilərsiniz. Az öncə izlədiyimiz həmin o video çarxın görüntülərindən görmüş oldunuz ki, artıq bir insanda narkotik maddə əlasından xilas olmağı bacarıb və istəyərdim ki, vaxtınızı çox almadan, sözü çox uzatmadan SPR Rehabilitasiya Mərkəzi haqqında sizlərə məlumat verim və mərkəzin rəhbəri Ruslan Həsənzadə. Xoş gəlmişsiniz, studiyamızın qonağıdır, konsultant Talih Rızayev. Xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Bugün biz zərərli vərdişlər və asılıqlarda narkoloji xəstəliklər zamanı fizioloji müalicədən sonra psixoloji dəstəyin vacibiyyəti barədə söhbət açacağıq dəyərli izləyicilər. Təkrar xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun və mən illə istəyərdim ki, SPR, yəni Sosial Psixoloji Rehabilitasiya Mərkəzi, düzdürmü? Açıqlaması belədir. Və rəhbər olaraq istəyərdim ki, Ruslan müəllim, sizə ilk sualımı yönləndirim. Əslində çox gözəl bir təşəbbüsdür və bu təşəbbüsü həyata keçirtməyiniz də ayrıca bir özəllikdir və günümüzdə belə deyək də bu mərkəzlər kimi bir neçə tək-tük də olsa mərkəzlər var Azərbaycanda, Bakıda. Bizim mərkəzimiz, yəni SPR mərkəzinin, rehabilitasiya mərkəzini digər mərkəzlərdən fərqləndirən əsas özəlliyimiz nədən ibarətdir? Demək istəyirəm ki, bizim Moskva şəhərində də rehabilitasiya mərkəzimiz var və o rehabilitasiya mərkəzindən Moskvadan bura mütəxəssislər gəlir. Daha təcrübəli. Bəli, daha təcrübəli psixoterapevtlər, narkoloqlar, konsultantlar bura cəlb olunur Bakıdakı mərkəzimizə. Nə gözəl. Talih bəy, ümumiyyətlə 6 aylıq proqram qeyd olunur. Bayaq elementar sizin həmin o belə deyək də zərərli vərdişlərdən xilas olmağı bacaran bir əməkdaşınız da qeyd elədi kimi 6 ay ərzində bir neçə ay hələ orada da 6 ay orada qalacaq. Yəni 6 ay ərzində hər cür şərait yaradılır mı bir insanın orada yaşanması üçün və bu asılılıqdan azad olması üçün? 6 ay deməli ümumi bir prosesdir. Yəni ümumi proses 6 ay çərçivəsində davam edir. Yəni 6 ay ərzində onlar səhər idmanıdır, gün ərzində 3 dəfə yeməkləridir. Ondan sonra individual proqovorları da onların. Ondan sonra art terapiyalardır. Yəni psixoloqlardır, psixoterapevtlərdir. Bunlar hamısı gəlirlər onlarla. Hansı proqramlar ola bilər, düzdürmü? İdman filan edirlərmi orada? Bəli, idman edirlər. Səhər və günorta iradələrində də olur. Həftənin bir günü, 6-cı günləri elə bir idman olur. Qalan günlərində isə
kino olur, ondan sonra rəsim xəttləri olur. Onların çəkdiyi rəsimlərlə psixoloji durumunu o insanın araşdırırıq ki, nə yerdədir o insanın psixoloji durumu, rənglərindən. Yəni bizim sırf o şeylə məşğul olan mütəxəssislər var, hansılar ki, onları çəkdiyi şəkilləri bir-bir razbor edirlər də. Müzakirə edirlər sözsüz ki. Bəs 6 aylıq deyirik biz, həmin o 6 aylıq paket. 6 aydan daha tez xilas olan pasientlər olubmu? Deməli, bu reabilitasiya 12 addımla asılı bir insanı tanış edir. Ümumi proses 6 ay müddətində yekunlaşır. Olur ki, natamam kim ki, prosesi natamam keçir. Yəni, onların əksər faizi effekt vermir də. Yəni, 90-95% qayıdır yenidən istifadəyə də. Yəni, tam prosesi keçmək daha yaxşıdır. Aydındır. Ruslan müəllim, biz adətən proqramlarımız istər MTV Azərbaycanda, istər buna qədər ki, iş fəaliyyətimiz müddətində əlimizdə kütləvi informasiya varsa, yəni televiziyada çıxışımız varsa, niyə də biz bu mövzunu aktuallaşdırmayaq? Ona görə də biz mütəmadi şəkildə elementar həmkarlarımızla və yaxud da tanıdığımız həmin o narkolog, psixiatr narkolog Asif Kəngənlə mütəmadi şəkildə danışırıq və həmin o mövzuları aşılamağa çalışırıq izləyicilər. Özümüz də maarifləndirik, izləyiciləri də maarifləndirmiş oluruq və adətən görürük ki, sanki hər hansı bir problemi olmayan insanlar, Loril də deyək, papan gülbalaları düçar olur bu narkotik maddə bəlasına və o insanlar da hansı ki, uşaqlarında narkotik maddə asılığı olmasını gizlədirlər. Yəni, anonim saxlamağa çalışırlar, öz reputasiyalarına görə, hörmətlərinə görə, cəmiyyətdəki mövqələrinə görə. Sizə müraciət edən insanlar, pasientlər, Loril desə, narkomanlar və yaxud da onların ailələrinin anonimliyi nə dərəcədə qorunur? 100% qorunur. Anonimlik bizim mərkəz. Nə tələb olunur onlardan? Hansı sənədlər tələb olunur? Bu, biz müqavilə qolu çəkdiririk, bizim mərkəzə daxil olduqda. Anonimliyi biz qoruyuruq. Yəni, heç bir kəs, heç bir qurum demək olar ki, bilmir ki, kim orada müalicə alır bizdə. Aydındır. Bəs həmin o xəstə 6 ay ərzində orada tamamilə müdafiə olunurmu, anonim şəkildə saxlanılırmı? Əlbəttə ki, əlbəttə ki. Bunlar hamısı qorunur. Çünki bu şeylər çox önəmlidir sözsüz ki, ümumiyyətlə, bayaq təlimlər haqqında Talih mənim siz informasiya verir. Təlimlər hansı ixtisas sahibləri tərəfindən keçirilir? Mən bildiyim qədərlə psixologumuz orada var. Başqa hansı təlimlər keçirilir və hansı sahə üzrə keçirilir? Psixologlar təlimlər keçirilər. Psixologlar ümumi individual konsultansiyada onlar qeyd edirlər də, yəni bu insanın nə qüsurları var və nə çatışmamazlığı var. Olur ki, misal üçün xəstə gəlir, o tam misal üçün öz içində baş verən prosesi psixologa tam açıqlaya bilmir. Aslı insanı görürsən ki, daha çox aslı insan açılır da, yəni o insana bütün içində baş verən bir şey. Orada da elə bir abstanovka yaradılıb ki, deməli, ora düşən insan özünü tək hiss eləmir. O görür ki, onun kimi bir çox insan burada müalicə alıb və bir çox insan bu cür problemlərlə üzləşib. Yəni, haradasa cəmiyyət içində o sıxılır, misal üçün, etiraf eləsin ki, bəli, mən narkomanam və yaxud da iqramanam və yaxud da alkoholikam fərq eləmir. Yəni, liboy bir aslığı, istənilən bir aslığa köməkli göstəririk. Orada da o özünü tək hiss eləmədiyi üçün o bir çox, yəni daha özünü rahat, sərbəst hiss eləyir. Başında gedən prosesi adətən olur ki, bizə xəstələr gəlir məşdağadan, bərpadan, yəni detoksdan deyirlər də. Detoksdan bizə xəstələr gəlir. Onlar fiziki, yəni ki, ağrıdan çıxırlar. Fiziki, yəni ki, bu insan düzəlib. Amma psixoloji bunun başında proses gedir. Əksər hallarda demək olar ki, o fiziki köməkliyin, yəni ki, dalış əgər psixoloji köməkliyi yoxdursa, yəni bir faydası olmur da, yəni bu belə bir şey. Aydın, yenidən söz ki, qayıdır həmin mühitə, görür və psixoloji tərəfdən də ona gəlib yenə istifadə eləyək, məsələn, olur da yəqin ki, belə hallar. Və siz artıq uzun bir müddətdir ki, bu işin içindəsiniz. Rastlaşdığınız hansı ki, bizi hal-hazırda yeni yetmələr də izləyir, valideynlər də izləyirlər, lab körpü uşaqlar belə izləyirlər və biz, mən özüm istəyərdim ki, senaryodan kənara çıxaraq sizin öz təcrübənizi mənlə bölüşəksiniz. Hansı ki, həmin o gələn, belə deyək də, narkotik maddə asılı olan insanlar ilk özləri haqqında yəqin ki, anamnez verirlər, düzdürmü? Onların anamnezləri zamanı siz nə görürsünüz, nə müşahidə edirsiniz? Yəni, hansı yaşdan başlayır həmin o narkotik maddə bəlasına düşər olmaq?
Deməli, nə baş verir ki, onlar narkotika müraciət edirlər? Bizdə pasientlər var ki, yəni xəstələrimiz, hansı ki 15 yaşında, yəni ən az olub ki, 15 yaşında bir pasientimiz olub. Əksər hallarda bax 9-cu, 10-cu, 11-ci siniflər arasında oxuyanda dərsdən qaçmaqlardır, nə bilim, harasa gecə getməkdir, evə gec gəlməkdir. Yəni valideynlərin və asnamnom o adətən o periodlarda öz uşaqlarına daha diqqətli olsalar yaxşı olar. Çünki o elə bir şeylə bir yeniyetməli çağı sayılırdı o, yeniyetməli dönəmdə. Yeniyetməli dönəmdə. Deyirlər, bəylər özlərini təsdiqləməyə çalışırlar. Hansısa bir zərərli vəricə tütünü və ya siqareti təklif edəndə deyirlər, hə, olur da yəqin ki, sizdə filmlərdə kişi deyilsən istifadə elə falan və o da sanki özünə sıxışdıra bilmir, istifadə eləyir. Çox həqiqətən təhlükəli bir haldır bu hal. Hardasa elə bir ki, o yaş dövründə insanın psixologiyası elə bir o şeyi elə bir qırağdan elə görsənir ki, gör ki, bu daha qeyri-adi görsənir. Misal üçün, siqaret çəksə, içki içsə. Özünü təsdiqləmiş kimi sayılır sanki. Onlar elə düşünürlər. O düşüncə, yəni periodu ona görə, o periodda yəni, uşağı gözləmək lazımdır. Hı. Gözləmək lazımdır ki, yəni belə bir bəlalarla amma hər dəfə də uşağın yanında olacaq deyə bir şey yoxdur axı. O qədər ailəsi tərbiyəli, ailəsi gözəl ailələrdən belə pis bir problemlə rastlaşan uşaqlar çıxırlar ki, yəni ailə də, cəmiyyət də ki də bunun, düzdürmü Ruslan müəllim? Cəmiyyət də müəyyən qədər təsir göstərir uşağın o cür formalaşmasına, düzdür? Əlbəttə ki, amma ən azından nəzarət eləmək lazımdır, uşaq evə gec gəlməməyindir. O haqlı, o öz yerində əlbəttə. Uşağın halına baxmaq lazımdır. İnsan, yəni valideyn onu tanıyır da bu uşağı, görür ki, onun halı dəyişibdir. Sən o şeyləri nəzarət eləmək. Rastlaşdığınız ən sizə təsir eləyən hekayə hansı olub? 13 yaşlı uşaq olubdur, məktəb uşağı. Necə rastlaşır, necə alüdə olub ona? O bizdə müalicə almamaq istəyirdi. Biz sadəcə olaraq onu bəli. Almamaq istəyirdi. Almamaq istəyirdi. Sadəcə olaraq valideynin anası razı deyildi, atası razı idi. Aha. Nə baş verdi? Heç nə gəlib gətirib şart bağladılar uşağı. Yəni adətən bütün valideynlər öz övladlarını çox istəyirlər. Təbiidir də bu. Yəni çox vaxtlar analar yəni buna qarşı dururlar, amma onu başa düşmürlər ki, bu onun uşağın yəni çox xeyrinədir. Əlbəttə. 6 ay uşağı görməməklə anaya heç nə olmaz, amma 6 il, 10 il uşağı narkoman görməklə bu anaya çox böyük bəladır. Çünki hər zaman biz bunu qeyd edirik proqramlarımız vasitəsilə ki, yəni narkotik maddə bəlası bir insanın problemi deyil. Bu hətta kitabda qeyd olunurdu ki, Həsis Doktor Kəngərlinin kitabında qeyd ailəvi qırğın silahı. Bu ailəvi bir problemdir. İstər həmin o insan həyat yoldaşı olsun və yaxud da ailəsi, bacısı, qardaşı, uşağı. Yəni bu ailəvi şəkildə olan bir problemdir və bu problemin də axırı onsuz da istənilən halda hətta kitabın arxasına baxsanız yəqin ki görmüşsünüz onu. 3 yol var. Biri qəbirdir, ölümdən, yəni artıq dozdan rəhmətə gedirlər. Biri türmədir, həbsdir, yəni cəza çəkmə müəssisəsi. Biri sağlam yoldur. Yəni bu üç yolu insan özü seçir, düzdürmü? Və sağlam yolu seçmək üçün sözsüz ki, mütəxəssislərə müraciət etmək lazımdır. Və 6 ay düşünürəm ki, Ruslan bəyin dediyi kimi çox uzun bir müddət deyil. Yəni az bir müddətdir. Düşünün ki, 6-7 il hələ elə insan var ki, rəhmətə gedir yəni bu problemdən. İstəyərdim həmin o mövzumuzun danışdığı ardı olaraq da asılıqdan əziyyət çəkənlər onların yeganə çıxış yolu haqqında danışaq. Asılıqdan əziyyət çəkən insanların deməli ən pis momenti nədir? Deməli onlar özü-özünü aldada bilirlər də. Yəni insan özü-özünü aldadır da. Yəni o düşünür ki, o narkoman deyil. O sadəcə kayf eləyir. Bax belə bir şey. Loru dildə desəm, yəni o elə bilir ki, o gəzib, yiyib, sən oğlandı, amma heç bir problemi yoxdur onun. O özü-özünə utişeni qazanır. Yəni o qəbul eləsə ki, o narkomandır, o hardasa ürəyə partlayar ölər ki, mən narkomanım. O başlayır illüziyalar yaratmağa. İllüziyaları yaradır ki, planirovat eləyir ki, misal üçün, yeni il olsun, bu axırın səfər yeni il istifadə eləyərəm, bundan da qutaracam bundan. Və yaxud da ki, nə bilim, oğlum olsun, dünyaya gəlsin, tərgizərəm. Və yaxud da ki, kisildir öz istifadəsini. Misal üçün, gəlir, deyir ki, mən ağrından istifadə eləmirəm ki, mən yüngülündən istifadə edirəm. Yəni, özü öz danışdığı yalana özü də inanır. O yeganə də onun çıxış yolu, yəni bizdə gələn pasientlərin əksəriyyəti. Yəni, daha sizə deyim ki, haralara gəlib çıxmıyıblar da. Falçılar yanından tutmuş. Elə düşünüblər ki, bunları cadu ediblər. Falçılar yanından tutmuş. Ondan sonra psixoloqlar, individual psixoloq yanına gediblər. Nə
detokslarda olublar, professorlar yanına gidiblər. Heç bir şeyin yəni köməkliyi olmur. Məlumatsızlıqdır bu, Talih bəy. Məlumatsızlıq, yəni mən onları belə bir tərəfdən də qınamıram. Nəyə görə? Çünki araşdırmırlar, məlumatlı deyillər. Məsələn, siz sağ olun ki, hal-hazırda proqramımızı dəvətimizi qəbul eləmişsiniz, informasiya verirsiniz. Yəni bunun çıxış yolu budur. Amma elə insanlar var ki, düşünürlər ki, məsələn, mən uşaq olanda yadımda ki, narkotik mövzusu gələndə, yəni o qədər ən axırıncı bir hədd kimi sayılırdı. Artıq narkotik istifadəsi varsa onun axırı uçurumdur, ölüm kimi düşünürdü hər kəs. Yəni bu belə idi həqiqətən əvvəllərdə. Amma hal-hazırda müasir tibb o qədər inkişaf edib ki, hətta dediyimiz kimi fizioloji asılıqdan sonra psixoloji asılıqdan azad eləmək üçün belə bir mərkəz var ki, mərkəzin harada yerləşməsi ilə bağlı anonim zəngimiz var. İstəyərdim onu da cavablayasınız. Harada yerləşir mərkəz? Mərkəz Patandaqda yerləşir. Yəni Bakı ərazisində yerləşir, deyilmi? Aha, lap yaxşı. Bəs mütləqdirmi ki, fiziki asılıqdan sonra psixoloji asılıqdan azad olmaq, yoxsa yalnız fiziki asılıqla kifayətlənmək olarmı? Yox, fiziki asılıqla kifayətlənmək mümkün deyil. Çünki bizə gələn xəstələrin əksəriyyəti, yəni valideynlər deyirlər ki, aparmışıq, misal üçün, Məşdağada müalicə alıb bu adam, evə qayıdanda axşam görmüş ki, yenə də bu istifadəli qayıdıb evə, yəni yenə də istifadə, elə dərhal oradan çıxdığı gün yenidən istifadəyə qayıdıb. Çünki psixoloji ona dəstək lazımdır. İnsan duxovnu sfera deyirlər, elə bir ki, duxovnu sferası dağılır insanın. Ona mənəvi kömək lazımdır. Mənəvi köməkliyi də orada biz reabilitasiyada elə bir xəstələrimizə köməkliyi edirik. O köməkliyi də 12 addım proqram əsnasında edirik. Hansı ki, 1853-cü ildə Amerikada ilk dəfə yaranmışdı bu proqram. Və indiyənə kimi də bir çox anonimli insanlar var ki, hansı ki, doğrudan da cəmiyyət heç o insanları tanımır, amma əvvəlləri istifadə edən insanlar olub narkotik vasitələrdən və bugünkü gündə də oradan da sağlam bir həyata qayıdırlar. Aydın da. 12 adım proqramı ilə bağlı istəyərdim daha ətraflı məlumat verəsiniz. Rüstəm əlim, bu haqda informasiya verə bilərikmi? 12 adım proqramı ümumi nədir? Tarixçəsi ilə bağlı Talih bəy informasiya verdi. Yəni, 12 adım proqramı hər kəsə mi tətbiq olunur? Bəli. Bizim reabilitasiya mərkəzi 12 addım proqramı üzərində iş görür. Bunu psixoloq tətbiq edir, yoxsa? Yox, ümumiyyətlə konsultantlar var, psixologlar var, psixoterapeutlər var və narkologlar gəlirlər. Nəticələrini də göstərir 12 addım proqramı. Əlbəttə ki, dünyada demək olar ki, biz belə başa düşürük ki, yəni çıxış yolu bundan fizioloji müalicədən sonra ancaq 12 addım proqramı var. Yəni başqa çıxış yolu demək olar ki, yoxdur. 12 addım dediyimizin, hansısa bir addım, məsələn, birinci addım, ikinci addım, üçüncü addım, yəni mərhələ-mərhələ, hər birində müəyyən bir addımlar keçirik. Açıqlaya bilirikmi o addımları? Birinci addım ondan bəhs edir ki, deməli, biz qəbul elədik ki, biz öz asılığımızın qarşısında gücsüzük və bizim həyatımız idarə olunmaz həyata çevrilmişdir. Bu birinci addımdır. Sonra gəlir növbəti addım. Biz belə bir qənaətə gəldik ki, bizdən daha güclü bir qüvvət bizi sağlam düşüncəyə qaytara bilər. Yəni, və belə və s. 12-ci addıma kimi gedir də. Bu addımlarla işləyə-işləyə asılı bir insan cəmiyyətdə çox, necə deyim, elə bir insan istifadəyə, əgər onun 30 yaşı varsa, əgər istifadə edibsə o 20 yaşında, 10 ilə onun istifadəsi olubsa, məsələn, o 30 yaşı olsa da o yenə də 20 yaşında olan bir insan ağlında uşaq kimi qalıb. Yəni, həmin o istifadə edin müddətdə beyin inkişaf eləmir. İnkişaf eləmir, xeyr. O uşaq kimi qalır və o 12 addım proqramı ilə işləyə-işləyə o cəmiyyətdə aristokrat, necə deyim, belə ali canab bir insan kimi böyüyür. Onda olan dəyişiklikləri tək özü-özündə yox, onun ətrafındakı insanlar onu da hiss edirlər. Bəs həmin o 6 aylıq müddətdən sonra evlərini başqa yerə köçmədilər, yoxsa yeni yerə qayıdanda, məsələn, dostlarını, qıdırın arası dostlarına söhbət gedir, sözsüz ki, dostlarını həmin o əvvəl istifadə edib, birlikdə istifadə edib insanları görəndə yenidən xatirələrində canlanıb, yenidən qayıtmaq istəmirlər ki, oraya? Rekomendasiya olunur ki, əgər indi o ailənin imkanından asılıdır, yaşadığı yeri dəyişəndə daha gözəl olur. Yəni ki, biri var hansısa bir maniyələrlə rastlaşasan, biri də var ki, imkan var ki, rastlaşmaya bilərsən də. Əgər elə bir imkan varsa, daha gözəl olar ki, yaşayış yerini dəyişmək. Amma elə bir xəstələrimiz də olub ki, onlar yaşayış yerini dəyişməyiblər. Elə yaşadığı yerdə də yaşayırlar. Bizim reabilitasiyada oranı bitirən xəstələr bizimlə gəlib əməkdaşlıq da eləyə bilirlər. Yəni, biz onları işə də götürürük. Çünki mən bildiyim qədəri ilə
narkotik maddə asılılığından əziyyət çəkən istər çox təəssüf ki, indi xanımlar da hədsiz çoxdur. Sizin ümumiyyətlə xanımlar müraciət edirmi, yoxsa ancaq bəylər? Bəli, müraciət edirəm. Aha. Yəni mən bildiyim qədərilə həmin o insanlar hətta işlərinə təsir göstərir, ailələrinə təsir göstərir, hətta elə insanları, yəni dərinə getsə biz də elə təhlükəli hiss eləyib, düşünərik ki, yəni iş yerimizdə elə bir insan olmasın. Yəni bu bir sanki bir düşünülmüş bir sistemdir də hər kəs çünki yəni elə bir təhlükəli insan sayılır. Narkotik maddədən istifadə edən insanlar cəmiyyətə yararsız kimi sayılır. Bu nə dərəcədə doğrudur? Yəni həmin o narkotik istifadə edən insanları işdən azad eləmək düzgündür? 100%. Çünki narkotik maddələrdən istifadə edən insan məsuliyyətsiz bir insan olur. Eynən. O evdə yəni onun rejimi olmur. O nə vaxtında yatır, nə vaxtında durur, nə vaxtında yeyir. Yəni bu insan dediyi sözü öz dediyi sözü üstündə dura bilməyən insan o necə yəni hansısa bir işdə yəni işləyə bilər onun uğur qazana bilməz eyni zamanda heç bir zamanda. Və bayaq bir gözəl bir şey dediniz. Mən ona elə bir ki qulaq astım, xoşuma gəldi. Orada vurğuladınız ki, aslı insan, elə bir ki, narkotik istifadə edən insan özü bəlada deyil, onun ailəsi də həmən bir bəlada olur. O çox gözəl bir mövzudur. Aslı insan, deməli, o narkotik maddələrdən istifadə zamanı onun həm aslı valideynləri olur. Həm aslı valideynlər olur. Valideyn ondan daha çox əziyyət çəkir hətta deyərdim. Valideynlər onun problemləri ilə elə bir ki, paralel başlayırlar, misal üçün, gedib oğurluq eləyib, getməlidir dalıca. Və yaxud da gəlib evə pul istəyir, verməlidir. Fikirləşir ki, verməsəm, gedər oğurluq eləyəcək. Amma çıxış yolu var, hal-hazırda çıxış yolu var. İnsanlar da, valideynlər də məlumatlansınlar. Nə gözəl olardı ki, heç bu narkotik bəlam düşməsinlər, yəni düşər olmasınlar. Amma varsa bu problem bizim övladımızda, ailəmizdə, qohumumuzda, Allah uzaq eləsin təbii ki. Amma varsa da bizim mütəxəssislərimiz var. Detoksiya ilə məşğul olan mütəxəssisimiz, narkologumuz ayrıcadır. Bu cür mərkəzlərimiz var, hansı ki anonimlik qorunmaqla bu cür işlər görürsünüz. Həqiqətən də çox təqdirə layiq bir addımdır. Mən çox təşəkkür edirəm sizə proqramımıza dəvətinizi qəbul etdiniz, gəldiniz və dəyərli izləyəcəyimiz sözsüz ki, mən təkrar qeyd eləmək istəyirəm ki, bugün mövzumuzu məhz elə əsrin bəlası narkotik maddədən necə biz xilas ola bilərik bu haqda danışırdıq ki, SPR Rehabilitasiya Mərkəzinin təşkilatçısı rəhbəri Ruslan Həsənzadə və konsultant Talih Rızayev ilə biz bu haqda danışdıq. Əlaqə nömrəmizi mütəmadi şəkildə aşağıda, ekran aşağı bölümdə görmüş oldunuz. Mən də şifalar səsləndirim ki, 077-223-4393 nömrəsindən rahatlıqla əlaqə saxlaya bilərsiniz və sonda sözsüz ki, mən təşəkkürlərimi bildirəcəm. Günlarda günorta proqramının sponsoru olan Nur Mobilya Mebil Fabrikinə, hansı ki Nur Mobilya Mebil Fabriki keyfiyyətli mebillərin tək ünvanıdır. Studiyamızda gördüyünüz mebillərin də hər biri Nur Mobilyaya aiddir ki, dəyərli Rəşad bəy, düşünürəm ki, artıq mebillərimizi dəyişməyə tam zamanıdır. Artıq dekabr ayı yaxınlaşır və yeni il ablı havalı nələrsə eləyəcəyi mütləq. Dəyərli izləyəcəyimiz hər zaman sağlam qalın, hər zaman gözəl və hər zaman da xalqımıza, Azərbaycana yararlı vətəndaşlar olmağa hər birimiz çalışmalıyıq və bunun istiqamətində də addımlar atmalıyıq. Bugünlük Günlarla Günorta proqramı buradaca öz işini yekunlaşdırır. Qismət olsun sabah eyni saatda, eyni vaxtda 3-4 aralığında, yəni 15-16 aralığında sizlərin qarşısında olacaq. Bugünlük bu qədər. Hələlik.